Bakıda azyaşlı övladını girov götürən və zərərsizləşdirilən şəxsin Beton Xosrov ləqəbli tanınmış idmançı olduğu məlum olub. Hadisə Suraxanı rayonu Hövsan qəsəbəsi 76 nömrəli məktəbin yaxınlığındakı binanın ikinci mərtəbəsində 48-ci mənzildə baş verdiyi bildirilir. Hazırda istintak getdiyi üçün təəssüf ki, mənzilə daxil ola bilmirik. Bildirilib ki, hadisə yerinə gələn polis əməkdaşları Xosrov Əhmədovu bu əməlindən yayındırmağa çalışıb dəfələrlə, amma o bu xəbərdarlıqlara məhəl qoymayıb və azyaşlı övladını öldürəcəyini bildirib. Bildirilib ki, o əvvəllər də məhkumluq həyatı yaşayıb və peşəkar idmançı olub. Ağırlıq qaldırma üzrə Azərbaycan çempionu olub və bir sıra beynəlxalq yarışlarda da iştirak edib. Əlimizdə olan bir məlumata görə isə o, psixoloji problemləri olan əmisinin evini əlinə alaraq onu küçəyə də atıb hətta. Xahiş edirəm, operatorumuzdan hadisə baş verən ünvanı yaxından çəksin və mən bir də məlumatı təkrar nəzərinizə çatdırmaq istəyirəm ki, Bakıda azyaşlı övladını girov götürən və zərərsizləşdirən şəxs Beton Xosrov ləqəbli tanınmış idmançı Xosrov Əhmədov olub. Hadisə Suraxanı rayonu Hövsan qəsəbəsi 76 saylı məktəbin yaxınlığındakı bu binada ikinci mərtəbədə 48-ci mənzildə baş verib. Hadisə yerinə gələn polis əməkdaşları dəfələrlə onu bu əməldən çəkindirməyə çalışsa da o fikrindən daşınmayıb və azyaşlı övladını öldürəcəyini bildirib və polis tərəfindən zərərsizləşdirilib. Və o əvvəllərdə psixoloji problemi olan əmisinin evini əlindən alaraq onu küçəyə atıb və əvvəllərdə məhkumluq həyatı yaşayıb.